İki renk haşhaş var. Mahnı işe mi sen? Haşhaş mahnısı. Baş. Başlıyor. Ne başlıyor? Eleme. Sen sakinçe seyrele. Ferit telesme. Ferit eleme. Değme buna. Sındırdın. Baba uşak diye. Yok sen bana hiç ne kömeyleme. Sen kabalık yapırsan bana karşı. Ben senden küstereceğim. Yes, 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 yes. Birazdan. Space'de baş sponsor, final yağları, xüsusi sponsor, West Mətbəx və Məişət Avadanlıqları, sponsorlar, Aura və final tamat pastası. Hər vaxtınız xeyir olsun dostlar, gəldi yetişdi vadə. Nə edir Ema xanım bu dəqiqə? Salam mələkəm. Necə sən Ema xanım? Şairimiz tezə şiir yazır. Yox, bu özümünlüydü bu. Hə, mən yaxşıyam. Yaxşısınız? Siz necəsiniz? Sağ olun, biz də yaxşıyıq. Hər şey yaxşıdır. Siz yaxşı olanda, mən də yaxşı olaram. Verişimiz baxılır, maraqla izlənilir və düşündük ki, bu gün də gələk görüşə. Sağ olun, maşın sizdə. Əziz mənim süfrəmin izləyiciləri, xanımlar, bəylər, mən sizin hamınızı salamlayıram. Mən sizin hamınızı öpürəm və mən sizi bağırma basıram. Sağ ol ki, varsınız. Çox sağ olun. Və bugün nə bişirəcək sualı yaranır bizdə və bunu şeirlə deyir Fərid Rəsul bu dəqiqə. Var bunun həm şoru, həm şirini, bugün bişirəcək hər birini. Un, yağ, sərkök və yumurta bişsə yeyəcək gün orta. Həm cirə, həm razyana, adını siz deyin, ay emmana. Qoqal, qoqal, qoqal. Bugün qoqal bişiririk. Elmir xanım. Amerikanlar demişkən, yes, yes, yes. Üzünüz də maşallah qoğal sifətsiz ha sizdə. Yenə başladı. Əsəy mənim üzümlə nə iş olur? Yumrusuz da Elmir xanım. Əvvəl dedin ki, botoksdir. Sonra dedin, işıq düşər. O ona görə deyil. Mən gözəl insanların əhatəsindəyəm. Və bugün gözəl bir... Özəl şirin qoğalsız. Əhatədəsiniz ha? Nə oldu? Səni Allah güldürürsən. Qoy, normalda yerlişə giriş eləyək. 30 yaşım var, dişimin yası implantdır. İnanın, ət öldürür bu ət, ölürəm. Kalsi içmək lazımdır. Yox, diş qoymuşam, keçəm-keçəm. Kəsmik yemək lazımdır. O birləri qarşısına al yenə. İmplant düşmüşdü, yenidən sementliyimi qoymuşam. Yəqin qoz sındırmışsan da dişindən. Bişirdiklərinizdən yemişəm. Ya da ki, butulkanı açmışsan qaplarını. Bişirdiklərinizdən yemişəm, elə olur. Yox, atam, mənim bişirdiyim xoreyin içində sümü yoxdur. Nə bilim. Onu ağzıma qoysan, lıp eləyir, düşür aşağı. İndi bugün lıp eləyə biləcəyik bu qoğalı? Yox, bugün lıp yox, bugün belə dişləyəcəksən. Onu Oğuz bayramında kimlə? Bax, belə şar, belə jıq-jıq səs almalıdır. Bir dənə söz deyim, o həmişəki kimi xırsılayacaq. Olmalıdır da, inşallah, nə deyə bilərəm? Yəni... Mən elədiyimi eləyəcəm, amma burada un məsələsi var. Çıxmaya bilər elə. Ola bilər, hər şey ola bilməyəcək, olacaq, düzələcək. Sən üçün qaldara. Baxın dostlar, burada mən şirini xoşlayıram deyə Elmir xanım iki içliyi hazırlayacaq. Biri olacaq şirin qoğal, biri olacaq şor qoğal. Və biz əvvəl neynirik? Deməli, mən əvvəl apara hazırlayım. Yenə apara? Bəli. Deməli, bu ən əvvəl, bu mənim quru məmulatımdır. Mən deməli, bura duzumu əlavə eləyim. Bax, belə. Çox deyil, duz. Xəmiri gözləməyə qoyacaq, deyil Mürə xanım? Mütləq. Və belə. Və mən bunları qarışdırıram. Əllə yoğurursunuz? Yox. Dehizliyi gətmişsin, hə? Bəli, bəli. Qızımı özümlə gətirmişəm. Və başlayaq. Nədən Elmir xanım? Yumurtaları başlayaq. Yox, hələ heç nə sən başlama. Sən sakitcə seyr elə, söhbət elə, dişimin ağrısı yaddan çıxsın. Yox, mən hələ heç nə istəmirəm. Deməli, evdən xüsusi kruşka gətirmişəm, hər bir şeylərimi gətirmişəm. İnşallah, yavaş-yavaş bizdə də studiyada hər şey olacaq. Burada məndə bir xoriyə qaşığı dolu pakmay drojudur. Deməli, bura gəlir. Bir xoriyə qaşığı. Bu, aparadır. Bəli. Belə, baba, iki xoriyə qaşığı dolu. Niyə iki xoriyə qaşığı? Ona görə ki, bugün bizim həcmimiz böyükdür. Və bir xoriyə qaşığı, belə dolu olmayan şəkər. Düzdür. Sonra nə edirik? Mən bunu belə qarışdırıram. Sən mənə yarım stakan ilıq su ver, zəhmət olmasa. Baxın.
Mən də barmaq. Deməli, əziz tamaşaçılar, yəni ki, bu saat ekran qarşısında oturanlar, bu gün çox gözəl bir fürsətdir, imkandır. Hətta səhifəmdə yenə canlı var, amma bu gün indi baxın, görün, necə bir şəraitdə bu xəmirin hazırlıq prosesi gedir. Deməli, xəmirin özü də yoğrulanda, apara da hazırlanda, su olmalıdır ilıq. Əks halda siz xəmiri bişirirsiniz və sizin xəmir gəlməyəcək. Deməli, mən hələlik yarım stakan tökürəm, mən bunu qarışdırıram və ehtiyac oldu hamısına. Mütləq apara, artıq havalarımız soyuqdur. Mütləq lazımdır, apara. Mütləq, mütləq, mütləq. Apara, yəni, aparacaq işinizi otaya. Mən belə deyim, əgər apara əmələ gəlmirsə, deməli o xəmiri yoğurmağa dəyməz. Bu apara elə bir kontroldur. Kontroldur, yəni prob qoyur, sənə iğnə vuranda biraz. Prob qoyur da, indi yoxlayır. İndi nə edirsiniz? Bu neçə dəqiqə vıcırlayacaq? Baxıq da, yəni studiyamız belə sərindir hava. Qoyaq bura. Yoxu, ver mənə də. Niyə verim? Sən niyə apar, ver qarışdırım da, buzu kəsərəm sənə. Bir mikserdən daha sürətli. Ki hamısı qarışsın. Qarışdı, qarışdı, yaxşıdır. Və bu burada eləcənə, burada qalır mənim yanımda. Hı. Artıq mən onu içəri dəbərtmirəm. Niyə dəbərtmirsiniz? Qoyma arxaya qalsın da yer tutur burada. Orada harada isti yer var ki? Samavarın yanı. Yox, quzu kəsərəm sənə, qoy qalsın burada. İsti yer lazımdır. Yoxdur, isti yer yoxdur orada. Qoy qalsın burada. Sən zəhmət olmasa o qızımı gətir bura. Quzu? Qızımı. Adı nə qoymuşsan buna? Nəsə fikirləşməmişəm, hə? Yaman yerdə yaxaladın məni. Yox, indi arzunuz olmayıb, üçüncü qızınız olsun, nə adı qoyardınız? Onun adını verin də buna. Və mən bu unumu boşaldıram bura. Otaqda qaşığı verməyə zəhmət olmasa. Eləyirəm, darıq. Deyən, deyən, sən tuz qaldırırsan. Əl çəkmir ki. Eləmə, elə. Dəymə buna. Allah haqqı bunun xərci də başqadır. Nə olsun, e? Alacaqsən təhsil mənə. Hıdırsa onda heç. Biz aparamızı gör, baba uşaq diye. Bak, indi bir de bir şey oldu. Neyse, onları başlayaq. Nə, başlayaq? Eləmə. Bu gəlsin də, sənə qurban. Gəlib çıxmır axı. Fərid, tələsmə. Fərid, eləmə. Eləyim də olmayasın, ağına sarıyalım. Niyə ağı ayrı? Onsuz qarışacaq da o hamısı buydu. Yox, mən bu qoqaldı, badam buradı, paxlavadı, şəkər buradı. Mən artıq bu xəmirlərdən yumurtanın ağını çıxartmışam. Niyə? Məsəl üçün, şəkər burada maneçli törədir, xəmiri aldadır adamı, xəmirin nə tərsinə deyim, o kıvamı. Bizə indi sarı lazımdır, ağ sarı. Bizə sarı lazımdır. Sındırdın? Hı. Hə, sındırdın da. Yarıqmı? Nə oldu? Heç nə, bir damca ağ olmalıdır da, indi orada. Düz götürürüm. Hı-hı. İndi yumurtalarımız balacadır, yəni sən yumurtanın bir sarısındır buraya alaya belə. Üçdə olmalıdır. Yumurta dıngışdır. Elə biləsin ki, bildirçin yumurtasıdır. Bu da bunu. Nəsə kəsilibi yumurta. İndi... Valla bilmirəm nə məsələdir. Yəni, mən birinci dəfədir elə bir şey görürəm. Sənə günahı məndə gördünüz. İndi bağışda da, mən üzr istəməyi də bacarıram. Ay toyuqlar, niyə belə yumurtuyursunuz? Dördüncü. Hə, bu dördüncü. Bu bizim yumurtamız. Elmə xanım, yumurta elədir, ağın qarasın, qarasına. Yox, ağı tək... ağın oraya yox. Ağın oraya yox. Biz buraya əlavə eləyirik. Dörd yumurtanın sarısı. Dörd yumurtanın sarısı. Burada nə qədər un var?
1 kilo un. 4 yumurtanın sarısını. Ona göre olmalıdır, balaca... olmalıdır 3 yumurta, ama sarı çok balaca deyene ben 4 tane eləmişim. Sonra 200 gram xama. Xama da olur. Mütləq. Xama neyini əvəz eləmək olar? Heç neyini. Allah'a şükür satışda var, problem deyil. Sadəcə tamam. Olaraq ucuz baha məsələsi var. Mən çəki ilə alıram. Niyə? Çəki ilə olan xama yaxşı olur. Yaxşı olur. Orada qarışıq azdır. Sonra nə edirik? Sonra yo deyən hələ mətləf zəhmət yox. Olmasa. Hələlik yox. Hələlik yox. Və mən nə edirəm? Mən bunu qaldırıram. Bunu da qoyaq kənara. Bu bizə mane olmasın. Aparat. 1 stakan un, 1 stakan süd, 1 stakan su. Yodiyen bir de stekanı bulaştırmayın. Bismillah. Başla. Yo. Birinci sürat et. Yok. Artık işin yoktu oyna. Aparaya bakın, bakın, bakın. Bak bu bizim aparamız. Ben artık aparanı elave edirəm bura. İndi proses olur. Ve bizim analarımız, nenelerimiz kimi. Keyifdir da. Həm elə. Durma da burada sən. Apar, apar bunu. Ad tapdın mı xəmir yoğurana? Daha doğrusu Orxan dedi mənə. Adı olsun xəmirə. Balata. Xəmirə. Yox, aparatın adı. Xəmirə. Hı. O nə addır? Korxan heç gözləməzdim səndən. Emma'ya o cür nə şiirlər yazırsan, xəmir yox, xəmirə nədir? Emma, Zema. Nə at tapa bu xəmir yox ana. Deməli mən bura yağı da əlavə eləyirəm. Nə qədər? Final mətbəx yağı 150 qram. Bu ola bilər 100 qram yağ, 50 qram duru yağ. Mən bu gün belə elədim. Heç bir problemi yoxdur. Xəmir neçə dəqiqəyə gələcək? Elə eləyək ki, verilişin axına qədər çatar. Çünki biz bunu dayana-dayana çəkəcəyik ki, bütün prosesi sizə göstərək. Bizdə burada hazırı yoxdur da. Yəni biz detallı olaraq nümayiş etdiririk. İnanırıq ki, Space tamaşaçıları bu dəqiqə ekran qarşısındadırlar. Bu dəqiqə izləyirlər diqqətlə. Çünki bu xanımdan başqa bu prosesi efirdə heç kim başa salmayacaq sizə. Eləyən də yoxdur. Yəni yalnız biz eləyirik. Ona görə mənim sürəmdə qalın. Və xəmirimiz? Yox, hazır deyil. Bunun sadəcə olaraq... Yanların siyirisiniz. Yanların siyirim. Yəni, söz deyirlər ki, qoqalın xəmiri bərk olmalıdır. Yox, nə bərk, nə də çox yumuşaq. Və mənə lazımdır ki, xəmir tam hazır olsun. Amma indi niyə əsr qoqalın havasıdır? Niyə? Hava soyuqdur. Ondan da əlavə. Şirin sayı eləyirsən. Şirin qoqalı belə isti-isti. Şirin qoqalla şirin çay yox da. Abi sən nə gedir? Şirin çay... Adı özümün nöş əl qatmışsan özümə gəlməyinə ziyanə qurma. Səni verənə şükür. Xoşun gəlir. Allah haqqı mənimdir. Reklamdan xoşun gəlir. Elə mənimdir. Getdik reklama. Sizə baş sponsorumuz Final Mətbəx Yağından danışıram uzun zamandır. Baxın, bu mətbəx yağı unikal bir yağdır. Bu yağı alırsınız, bol südlüdür. Şirniyyatlarda, müxtəlif cür yeməklərin hazırlanmasında bu yağdan istifadə edə bilərsiniz. Final Mətbəx Yağı, ürəklə bişir, ürəklə ye. Sizə Final tomat pastası haqqında danışmaq istəyirəm. Daha doğrusu pastaları. Final tomat pastası deyirdik həmişə, artıq Final biber pastası da var. Bu da yeni bir datdır. Bunu da yoxlayın bizlər. Baş sponsor Final yağları, xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıqları, sponsorlar Aura və Final tomat pastası. Artıq xəmir hazırdır. Mən bunu saxlayıram. Mən bunu gətirirəm bura. Yarım saat qalacaq da.
Nesisa da özünə gəlir. O baxır una, baxır xəmirə. Mən heç bir şey deyə bilmərəm. Amma gələcək. Ona görə ki, apara tez gəldi. Və mən bunu buradan boşaltmıram. İçində saxlayırsınız. Mən bunu saxlayacağım. O da heç unu təmiz götürməyibdir. Görsən, başoluqluğuna. Mən də deyirəm ki, bu niyə belə? Xəmirəyə görsən, nə var? Ayşə. Yəni, indi bunun bu saati həll eləyəcək. Mən deyirəm. Bu əllə nə elə də nə bunu sən? Eləyə bilmirəm də mən neyiniyəm? Şikəst eləmişəm. Aparam bunu. Yox, aparma. Niyə? Mən onu təzdən o deyir-deyir olacaq. Sən elə bir səbirsizliklə qoval gözləyirsən. Deyir-deyir. Bizim tamaşaçılar hamısı... Ayrılma məndən. Deyir-deyir. Deyir-deyir. Ayrılma məndən. Nay-nay-nay-nay-nay-nay. Nay-nay-nay-nay-nay-nay. Deyir-deyir. Deyir-deyir. Ayrılma məndən. İçliyi də hazır edəcək, ayrı-ayrı içliyi də olacaq. İçliyi hamısını azaltmışam. Yəni, məsəl üçün, normalda 1 kilo unun içliyi olmalıdır. Mən eləmişəm yarım kilo. Yarım kilo, şirin yarım kilo. Şirin də, şirin yox, şirin yerində qaldı. Keçən dəfə var, hamı şirinin üstünə gəldi. Az eləmişdir şirini. Bugün bu dəfə şirin kimi istəyir, əlin qaldırsın. Bir, iki. Kimsə o şirindən, məndən, Heydərdən su başqa yisə, məndən küsün. Mən də yiyəcəm, incimiyim, çox tatlıyım. Onda 3 nəfər, 4 nəfər şirin idiniz. Sən də Məlikə, 4 nəfər. Şirini artırın, Elmir. Duru yağı ver mənə. İnsanlarda bir şey var da, nə deyirsən, az eləyirsən, ona qarşı gəlirlər. Ona görə... Problemi də öl, ver mənə. Orxanla məni nəzərə al. Və... Xəmirdə, əziz tamaşaçılar, xəmirdə bu qabahət deyil ki, mən əlavə olaraq əlimə yağ vırdım, niyə? Mən bu xəmiri, buna baxın, mən bunu belə yoxluyuram. İndi siz ləyəndə yoğurursunuz, artıq xəmirimiz hazırdır və xəmir tez əmələ gələcək. Sadəcə olaraq, bugün xəmir. Xəmir yoğuran, xəmirə bugün biraz şulluqluq eləyir, artıq tamamdır. Götürün bunu. Bəli, amma yavaş-yavaş. Və iş prosesində görəcəksiniz ki, xəmirin yumuşaqlığı bizim işimizə problemi heç bir yoxdur. Mən indi bunun üstünü örtəcəm. Bağla. Yox, niyə bağlayırsan ki? Biz arasına da yağ əridəcəyik. İçli üçün nə lazımdır? Bir-bir. İçli üçün bizə lazımdır. Qoy mən əllərimi yaxalıyam və mən indi sənə deyəcəm, bizə içliyə... Bunu qoyursunuz, bura məndə olmağı yaxşıdır, hə? Avranı. Xəmirin üstünü örtdüm. Bax, xəmir gəlir bura. Xəmir tez gələcək. Fərid bugün təzə maya alıb. Maya svejidir. Xəmir gözləyir bizi orada. Biz də xəmir gözləyirik. Gəlsin. Və içliyi Elmirə xanım başa salan tamaşasında ən maraqlı məqamlardan biri. Deməli, mən əvvəl şor içliyi hazırlayım. Nə çünki? Şor içliyini mən qovururam. Və mən bəyək vurguladığım kimi, mən bugün şor içliyin normadan yarısını eləyirəm. Yəni, normalda 1 kilo un, 200 qram yağ, deməli, bir xoriyə qaşığı dolu duz, bir çay qaşığı dolu istiyod, sarı kök və bir xoriyə qaşığı ədviyyat. Mən bugün rəziyanı cirə qovurmuşam, kafemolkadan keçirtmişəm və məndə bu haldadır. Bu nədir? Rəziyanının cirədir? Bəli. Mən deməli, yağı götürürüm soyucudan. Mən bəyək qazana qoymamışdan əvvəl. Burada da indi xanım, burada. Ora nüş qoymuşsun. Dedim, istisi olsun da, ərisin. Sən də xoşun gəlir mənə zarafat eləmək. Deməli, 100 qram yağ. 100 qram mətbəx yağı, 200 qramı bölmüşsünüz, 100-100. Bəli, deməli, bu mənim, mən deyirəm 1 kiloyu 1 xoriyə qaşığı, amma mən çox xoşlayıram və bugün yarım kiloda, hətta mən yenə də... Siz xoşlayırsınız, yaxşı olur.
Mən özüm yeyəcəm. Mən Orxan yeyəcəyəm. Şordur da. Həri. Şirində olmur o. Yo, vanil olacaq orada. Başa düşdüm. Nə tərdə əldi soruşdu. Beləmiş şirinində olacaq. Bir sənə quzu kəsərəm mən də. Hə, sonra duz. Deməli, baxın, duz. Mən bir xoray qaşığı dolu eləmişəm. Amma içliyimiz hazır olanda və bunun duzu məni qani eləməsə, niyə qani eləmir? Ona görə ki, bizim duzlarımız satışda fərqlidir. Elə olur ki, bir xoray qaşığı eləyirsən, bəs eləyir və elə olur ki, görürsən ki, şiddir. Və mən indi bura bir xoray qaşığı əlavə elədim və qovrandan sonra daha bilinəcək əlavə lazımdır ya yox. İstiyot nədir? Baxın, görün. İstiyot. Şirin yax deyil, Mürəxan. Atam, başıma dönərəm, şor qoqalını çilin eləyir. İstiyot nədir? İstiyot var da orada. Həqi deyirsən? Allah haqqı. Ona görə onu şirin çənin içəndə o ləzzət eləyir adama. Yeməmişsən qaz ətini, nə bilərsən ləzzətini. Və dolu çay qaşığı, dolu. Deməli, sarı kök. Ömrə xanımcə, tuq layfzad elə mənə. O nə deməkdir? Loru dilində diginə. Nə tədir, o şeydə deyirdi, o yox-yoxda gəlirdi axırda mahnı ilə onunla. Bildi özü elə mənə. Allah haqqı bilmirəm, mən o sözü bilmirəm. Mən də bilmirəm, mən də elə ingilisə öyrənmişəm deyirəm. Və mən bunu, baxın görün, mən bunu indi krem halına salacam. Çox gözəl dadlı içliyidir. Və sizə belə dəqiqliklə, ancaq mən bu içliyi verirəm. Bəli. Hansı səhətiyə... Mənə də maraqlıdır, həqiqətən. Hansı səhətiyə baxırsan, deyir ki, bunu əlavə eləyin, üzr sayın. Mən sənə dedim ki, əl saxla, istiyota əlavə etmə. Sən məni dinləmədin, ay Emma xanım. Mən... Etmə böyle, etmə öyle. Mən bir tanışım var idi, onlar mənə qoqal bişitirəndə, mən vabşi onu acı eləyirdim. Siz istiyota meyilli insansınız. Qırmızı istiyorsa çox vurursun. Başıma dönərəm. Bir dənə aç milli mətbəxin qoqalın. Bir dənə içliyə baxdı. Xahiş eləyirəm şor qoqala. Yarım kilo un. Vay dədə. Və mən bunu indi əlimlə. İçli tez hazır olunur. Bir problemi yoxdur. Siz əyəm sabahki gündə... Yenə gecədən hazır deyin, sabah pişirin də. Yəni, həmin söhbətlər. Bu indi verilişdir, hamısını verilişdə eləyirik. Bu iç qorulur, bu iç soymalıdır, mütləq. Bu soymasa, yəni ki, xəmirimizin içini bişirə bilər. Hər şeyin qaydası var, quzu kəsərəm sənə. Yəni, nəyinsə xətrinə göstərmək lazımdır. İndi çox sağ ol, sən məni seçmisən. Sən bu verilişə məni dəvət eləmişsən və mənim ixtiyarım çatmaz ki, tamaşaçılara yanlış bir... Yox, heç vaxt elə şey olmuyor. Tamaşaçılar həmişə razı olub sizdən. Tamaşaçılar həmişə bildirir ki, nə yaxşı ki, Elmirə xanım reseptləri dəqiqliklə bizə bildirir. Biz də hər gün sizin görüşünüzə Space-də gəlirik ki, sizə bir-birindən fərqli, bir-birindən maraqlı yeməklər təqdim edək. Yəni, həqiqətən əminliklə deyirəm ki, belə detallı izahı öz analarınız kimi heç kim təqdim etmir. Bu, mənim süfrəmin özəlliyidir, Elmirə xanımın özəlliyidir. Buna baxın, 100 qram yağ, yarım kilo un. Bax, bu, bunun içliyi. Yəni, nə çox ovulacaq, nə çox yapışqan olacaq. Yəni, normalda qıvamdır. Sadəcə olaraq, mən nə inirəm? Mən sarı kök bir az da əlavə eləyəcəm. Fikir verdiyiniz kimi, xəmirə mən sarı kök əlavə eləmədim. Niyə? Ona görə ki, bizdə büyüyün, şirin qoqal olacaq və məni siz üzürlü sayın. Mən şirin qoqalı xoşlamıram ki, o qoqal sarı köklü olsun. Onun xəmiri ağ olmalıdır. Yəni, belə görmüşəm. Sarı kökü isliyə vurursunuz. Bəli, bəli. Çox maraqlı olacaq. Qoqalı kəsəcəyi görəcəyik ki, içi də sarıdır. İçliyimizin biri hazır. İçliyimizin biri hazır. Bunu ver. Mən indi bunu verim sənə. Sən bunu yavaş-yavaş qovur. Qovurulmalıdır bu, hə? Bəli, bəli.
Şorun için, şor qoqalın için niye qovururuq? Ona göre ki... Şirin de qovurulur. Yox. Şor qoqalın içliyi həmişə qalır. Bir balaca azaltqını qodur, bir balaca. Şor qoqalın içliyi həmişə qalır. Və əyəm siz şor qoqalın içliyin, şorun söhbəti gedir ha, siz onu qovurmuşsunuzsa, buna zaval yoxdur. Yığırsınız bunu qalan içliyi bankaya və soyuducuda... Qalma ehtimalı var da bundan. İstəyirsən 2 il saxla. Qalma ehtimalı var da ona görə eləyik də biz. Çatar, artıq qalacaq. Bu qalacaq. Mən ona görə deyirəm. Bu qalacaq. Bu qalacaq və bizim əlimizdə, məsələn, ürəyindən qoqal keçəndə, hədə şor qoqalın bağlanıb kitabı. Bəli, bəli. Belə deyək. Və? Və mən keçirəm şirin içliyə. Şirini harada edirsiniz? Şirinini eləyəcəm, burada bizim yekə qabım, elə bu da burada eləyəcəm, gəmbul yerdir. Yəni ki, həmişə qablarımız enli olsun, iri olsun, yəni ki, un ora bura tökülməsin. Siz yəqin ki, artıq fikir vermişsiniz ki, mən işləyəndə, mən çox həssasım ki, bu un ora bura tökülməsin, dağılmasın. Mən neynirəm? Deməli, 2 stakan şəkər. Səhifədə verilişdən sonra mən paylaşım eləyəcəm. İstəyirsən, o bir tərəfə qoy yenə. Bu nəsə, o dəmiri? Onun dəmiri düz oturmayıbdır, ona görə. Veriliş qutaran kimi, deməli, lab istəsəz, mən veriliş gedə-gedə mən paylaşım eləyim qoqalı. Şirin içliyi də oradadır, şor qoqalında. İçliyi oradadır, hamısı. Yəni, mən sizi üçün verilişdən sonra ayrı-ayrılıqda paylaşım gedəcək. Şor qoqal, şirin qoqal. Siz yəqin ki, fikir vermişsiniz, bizdə masanın üstündə 2 rəng xaş-xaş var. Qara, yəni, çörək otu yox ha. Yəni ki, sırf xaş-xaş. Onu da kimdən öyrənmişəm? Mahnı eşitmişsən, xaş-xaş mahnısı? Yox. Qulaq asaq, xaş. Xaş, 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 o vaxtı. O vaxtı Safura da oxumuşdu. Baxın. Qulaq asın. On bir ilin mahnısıdır. Mən vaxtım gelir. Dən qalaq. Bu dəqə. Bura gəlir bir paçka vanil və bura mən əlavə eləyirəm 100 qram yağı və mən bunu indi əzirəm, bax yenə. Kimin evində, bax mənim xəmir yoğuranımla varsa, çox can rahatı siz onu O, deməli, şor qoqalın içliyin orada hazırlaya bilərsiniz. Yəni, bu vacibdir ki, mən bunu, bax, belə krem halına salım. Yəni, mən bilirəm ki, bax, paylaşım olanda orada 100% yazılacaq ki, Elmirə xanım, onu qovurmuşsunuz, yox. Şirin qoqalın içi, kətənin içliyi qovrulmur. Yəni, bəli, eynidir. Sən onu qarışdır, zəhmət olmasa. Mən bunu, bax, belə hamısını qarışdırdım, baxın, görün. Və mən bura əlavə eləyirəm 3 stakan un. Deməli, 2 stakan şəkər, 3 stakan un, 100 qram yağ. Və
Və mən nə edirəm? Mən başlayıram umac eləməyə. Mən də burada qovururam içliyi, gördüyünüz kimi. Ona görə ki, siz bu umaca, yəni ki, bax, bu şirin içliyə yağı çox eləsəz, bu içliyi qoğalın içində əriyəcək. Bizim bir işimiz qalmış ki, bu hazır, düzdürəm. Bəli. Bu da burada qovrulur. Qovrulur. Biz gedər reklamlara, reklamlardan qayıdanda artıq prosesə başlayacaq dostlar. Yaxşı. Çünki xəmir gəlmək üzrədir. Birazdan bir yerdə olacaq. Sizə bir də nömrə deyəcəm. Onu yadınıza saxlayın. 928. Bir də təkrar edirəm, 928, 928. Bu nömrəyə zəng edirsiniz, heç yerə getməyə ehtiyac yoxdur. Evinizə məşət texnikaları gəlir. Fərq etmir, Bakıdasınız, Şəkidəsiniz, Azərbaycanın hər yerində çatdırılma xidməti, quraşdırılma xidməti və satış xidməti mövcuddur. Best elektronika və mətbəx avadanlıqları bizim bax bu yeni mətbəximizi yeniləri. Qaşıqdan tutmuş tavalara qədər. Tavaya baxın, çox praktikdir. Belə rahat qoy sobaya bişir. Daha sonra blender, xəmir yoğuran, samavar, ət çəkən və adın saya bilmədiyim bütün məhsullar Vestdədir. 928-ə zəng eləyin, elə indi çatdıracaqlar. Baş sponsor, final yağları, xüsusi sponsor, Vest Mətbəx və Məişət Avadanlıqları, sponsorlar, Aura və final tamat pastası. Və dostlar, reklamlar bitdi. Bu dəli olub ki bu xəmir. Na boyda gəlib ha bu. Mən bildim də o aparan xəmiri belə olub. Yavaş, yavaş. Yəni, çox gəlib bu. Bir olmalıdır da. Xəmirin keyfiyyəti də ondandır. Bu mətbəx yağını neynirik? Onu birinə aç, qoy qazana, altın yandır yenə. Yaxşı. Və bəzi ustalar ki, belə görsədirlər də, yəni bax, belə basırlar biraz. İndi mən də biraz əlimi yayım. Əziz tamaşaçılar, bu da bizim xəmirimiz. Xəmir gəlib, mən bunun köpün yatızdırıram və mən nə edirəm? Mən deməli, indi xəmirimi böləcəm kündələrə. Və mənim səhifəmdə 1 kilo un bölünür 9 kündəyə. Masanın xırda olduğuna görə, qoqalımızın 2 içliyinlə olmağına görə, mən deməli, bugün 9 kündə yox, necə qat eləyirsiniz? Mən eləyəcəm 12 kündə, 6-6. Yəni, bir problem yoxdur, amma mənim reseptimdə 1 kilo unun xəmiri bölünür 9 kündəyə. Və mən nə edirəm? Deməli, bu mənim şor içliyim, bu mənim şirin içliyim və mən başlayıram xəmiri bölməyə 12 kündəyə. Mən lazımdır əvvələ bu qabın çəksin bilim. Maşallah, maşallah, xəmir möhtəşəmdir, yəni gözəllikdir, maşallah, maşallah. Və mən indi, siz bildiyiniz kimi, mən həməşə dəqiq işləyirəm, mən qabın tarasını çıxıram, xəmirimi qoyuram bura, deməli, mənə köməklə eləyə bilərsən, Hə? 3 kilo 290-ı bölgünə 12-yə, zəhmət olmasa. İçinin 3 kilo? 3 kilo 300, 290 hə. Bölürsən 12-yə. Maşallah, maşallah. Bax, sizin bu cürünə bir xəmiriniz olmalıdır. 274. 274. Bismillah. Hadi, hə? Heç bir çətinliyi yoxdur. Və yenə vurğuluram dəfə-dəfə. Xəmiri mütləq aparayla. Aparayla siz artıq bilirsiniz ki, sizin xəmiriniz gələcək ya gəlməyəcək. Xəmiriniz çox keyfiyyətli olacaq. Kömək eləyəm, Əmrə xanım? Yox, mən özüm eləyirəm. Bu saat tez-tez eləyəcəm, narahat olma.
Yani artık elim öğreşip, ona göre de görürsünüz ki kündelerin haradasa 5-10 gram. Bədüz edirsiniz. Belə olmalıdır ki, bizdə indi biz deməli yayıb yağlayandan sonra bərabər olsun da ola. Bərabər olsun və sən qərar verəcəksən neçə dənə şirin olacaq. Mən deyirəm çoxsa şirin olsun. Neçədə çıxacaq ümumi? Şirinlik, mən yəni mən yenə vurğuladığım bayaq vurğuladığım kimi mən bugün balaca kəsəcəm bunları. Balaca yaxşı. Bir halda ki sən çox istəyirsən, bu sifariş deyil, amma əslinə qalanda qoqal olmalıdır hashtag 100 gram. Kontrol edək. Və burada da yağımız. Və 280 gram. Bu axırıncı. Biri böyük oldu. Ona görə ki burada biri 270 gramdır. Ha. Zəhmət olmasa duru yağı ver mənə, quzu kəsərəm. Buyurun. Hə, indi başlayırıq. Kündədə də qalmalıdır belə, yoxsa? Yox da kündəliyim, yığım bura. Başlayaq yaymağa. Və başlayaq yaymağa. Kündə biraz iridir. Və bu xəmirdə sayılır birinci dəfə xəmirin havasını çıxartmaq. Xəmir qanuna qalanda, düzlüyə qalanda xəmirin kökü 3 dəfə yatmalıdır. Mən bir dəfə yatızdırdım. İkinci dəfə olacaq mən yayanda. Üçüncü dəfədəki kündələrdə. Və nəticədə maşallah, maşallah. Maşallah. Tərifli, tərifli. Nə gözəl, nə gözəl. Həqiqə belə baxıram. Saqqız elə bir. Sən buna baxı. Bəh, bəh, bəh. Adam çiğ yemək istəyir. Bura bax. Problem deyil. Və fikir verdiyiniz kimi çox yağlamadım. Maşallah, masa da o qədər rahatdır ki üstü. Baxın, görün, bəyəki yumuşaq xəmirdən əsər əlamət yoxdur. Əziz tamaşaçılar, heç vaq qorxmayın. Yəni, resept dəqiq yazılıbdır. Bir stakan süt, bir stakan su. Niyə su, niyə süt? Bildiyiniz kimi, süt çox olanda həmin məmulat quru olur. Süt niyə lazımdır belə bişmişlərdə? Və məsəl üçün, bulka, qoqal. Süt bişmişə rəng verir. Bir də ətir. Bugünkü qoqalda ətir verici bizdə xama var. Yumurtanın sarısı. Buna rus dilində, yəni ki, bişmiş aləmində zdoba deyirlər. Ona görə də və belə elədim. Görürsən, bu bizim 12 kündəmiz. Düzdür. Mən yenə bunu örtürəm. Üstün. Üstün. Niyə? Mən bunun üstünü örtüm. Yenə gəlməlidir bu. Yavaş-yavaş masanı boşaldım. Hə. Və bir məqam. Bu işi bilənə mən bir söz demirəm. İşi bilməyən cavan xanımlara. Xəmir mütləq kündə yoğruldu, üstünə bax belə bir kuluk sərirsiniz. Xəmir kündələndi, yenə siz kuluk sərirsiniz. Niyə? Onun üstü quruyub qaysaqlanmasın. Əks halda xəmiriniz normalda olmayacaq. Hə, onu götürdün. Bunu çox biz qaynatmayaq. Hazır, yağımız hazır. Yağımız hazır. İstəyə bilərsiniz artıq. Deməli, mən bunları da bura qoyum hələlik. Və bir məqam. Fərid, mənim izləyicilərim hamısı bilir ki, yəni mənim süfrəm verilişinə baxanlar da əksər mənim izləyicilərimdir. Deməli, mən evdə iki taxta işlədirəm. Necə? Yəni ki, təbii ki, mən evdə qoqalı bişirəndə təkəm. Və mən işimi necə eləyirəm, siz indi onu görəcəksiniz. Və mən yayıb, yayan
yuxaları yığacağım indi bu dikin üstündə. Evdə məndə laminat var, dinmişəm, izah eləmişəm. Və mən laminatın da üstündə yayıb yağlayıram. Niyə? Bak, məsəl üçün, bu kəsilməsin deyənə. İndi mən bugünkü qoqalları indi ehtiyatla kəsəcəm. Amma bu mənim bir başqa köməkçimdir, nə mənada. İndi buna nə edirsiniz? Mən yuxaları yaydıqca yuğacım üstünə, sonra başlayacağım bir-bir onları yağlamağa. Başlayaq. Başlayaq. Sonra açıqlama verim bu fırçalara. Yəni bu hər bir stroy material dükkanında var. O, qidasın olanı olur. Fərid, bu fırça artıq 8 yoxsa 9 ildir məndədir. Bir dəqiqə üstündə yazılıb, meydan hara? Polşa. Hə, balıq tutulları. O maldır. Nədən başlayırıq? Mən bunu qoyum qazın üstünə. Əllərimi başlayıram. Mən belə rahat deyirəm. Yox, sən mənə heç nə kömək eləmə. Sən qəşə sual ver mənə. Mən də sənə cavab verim, başıva dönərəm səni. Mənim sualı mən yaymaq istəyirəm, xəmir. Bir dənə onu yox da, xahiş eləyirəm. Eləmiyim, onu sakit deyanım yerimdə. Sakit deyan yerində. Nə gətirir sonra? Mən burdan gətirirəm. Bax, qəşə balaca studiya üçün oxlu alıb gətirmişəm. Mən bununla eləyərəm. Mənim deyil.